Oqtayı mən əvəz eləyəcəm. Bir nəfərin xırdalıyıb Oqtayı eləyəcəm. Oqtay ara, sən ara. 40 dən Oqtay çıxar, sən. Yalla, nə var? Davay, bebe, necədir yaxşıdır? Hiç vası be, necədir yaxşıdır? Ay, davay, bebe, necədir yaxşıdır? Hiç vası be, necədir yaxşıdır? Becərməyirlər, əkəndə də hətta cücərməyirlər. Pulu sənə elə belə verməyirlər. Meyxana de, necədir yaxşıdır? Meyxana de, necədir yaxşıdır? Davay, bebe, necədir yaxşıdır? Ömrüm boyu halal çörək yiyərdim. Xətrimə kim dəyərsə inciyərdim. Mən tək özüm olsaydım deyərdim. Təbun gidi, necədir yaxşıdır? Təbun gidi, necədir yaxşıdır? Davay, bebe, necədir yaxşıdır? Dünya malı dünyada qalandı. Dostluq özü sınardı, imtahandı. Həcə səni mən görməyirdim asandı. Dükan kafe, necədir yaxşıdır? Dükan kafe, necədir yaxşıdır? Davay, bebe, ey, sən bilirsən bu qəlbimi deşdi. Sanki bu da bir sınaqdı, gülləşdi. Təbim bilirsən ki, 12-ni keçdi. Bay bay uje, necədir yaxşıdır? Bay bay uje, necədir yaxşıdır? Davay, bebe, necədir yaxşıdır? Ay, çox belə meydanla məşğul olmuşam. O qədər qəzəlxanla məşğul olmuşam. Mən iki idmanla məşğul olmuşam. Uşu karate, necədir yaxşıdır? Uşu karate, necədir yaxşıdır? Ala davay, bebe, necədir yaxşıdır? Lazım dövür elçim, bərkə qan eləyək. Nəyimizə lazımdır ki, idman eləyək? Mən də güləşçi, gəl bir meydan eləyək. Davay, acımə, necədir yaxşıdır? Davay, acımə, necədir yaxşıdır? Çıma vurum meyxana meydanında. Qoy söyləsin, nə var öz imkanında? Aydman nədir ki, bıçaq yanında? Ala bunu ye, necədir yaxşıdır? Ala bunu ye, necədir yaxşıdır? Sözlərin avallıdır söhbətin. Bizim də sözlərimizə var diqqətin. Bizim də sözlərimizə var diqqətin. Hafizici baxıram axrı söhbətin. Qandırıcı, necədir yaxşıdır? Sobom səni tanıyır bütün qohum əqrabom. Belə oynayansansa mənə denən babon. Olmuq belə, necədir yaxşıdır? Olmuq belə, necədir yaxşıdır? Davay, bebe, necədir yaxşıdır? Necədir yaxşıdır? O qədər diqqət eləmişəm. Lazım olan alda nifrət eləmişəm. Mən Rusun vaxtında xidmət eləmişəm. Safoq xəbəy, necədir yaxşıdır? Safoq xəbəy, necədir yaxşıdır? Ay, davay, bebe, necədir yaxşıdır? Ağı qaranı elçin aşına seçirsən. Toya gələndə litirlərlə içirsən. Söz qutarıb Rus vaxtına keçirsən. Yandır elə, necədir yaxşıdır? Yandır elə, necədir yaxşıdır? Savar bebe ki, ürəkdə kənim var. Həci adamsan, ürəkündə dinim var. Elşən sənin xeyli vitaminim var. Çatışmır sen, necədir yaxşıdır? Çatışmır sen, necədir? Bunları belə seçim mən. İstəyirəm lah belə and içim mən. Gəl sənə musiqi dərsin keçim mən. Dol sonra re, necədir yaxşıdır? Dol sonra re, necədir yaxşıdır? Bu barda meyxanə məni ilə dedi. Mehman gələn kimi bunlar qəm yedir.
yedi. Yekə kişi sən o vitamin F nədi? Quşdadı nə? Necədir yaxşıdır? Quşdadı nə? Necədir yaxşıdır? Davay bebe. Məndə sözüm bahası var. Bu şairin gör necə iştahası var. Bülbülə də meyxana əjdahası var. Eləmə çəpə. Necədir yaxşıdır? Eləmə çəpə. Necədir yaxşıdır? Davay bebe. Necədir yaxşıdır? Mitvo sebe. Necədir yaxşıdır? Aa, bunları da mahnına kaset çıxardır. Əhmədinin adına qəzet çıxardır. İkisi Əhmədidə duet çıxardır. Adı kabare. Necədir yaxşıdır? Adı kabare. Necədir yaxşıdır? Ola da var bebe. Necədir yaxşıdır? Baş hərfi E, necədir yaxşıdır? Baş hərfi E, necədir yaxşıdır? Davay bebe, necədir yaxşıdır? Sözdə günən ləzət dadından sonra danış meyxana ustadından sonra Nayeyşən qadaşım adından sonra Bir dənə tre, necədir yaxşıdır? Bir dənə tre, necədir yaxşıdır? Ceyhun ələ oxudu sevənlər üçün Sağ ol düşür burada diyenler için Ay Səməd bu toya gelenler için Düzət türe necədir yaxşıdır Düzət türe necədir yaxşıdır Darda kalanlar uzayım dad verim Meyxanovuza ləzzət verim dad verim Elşan Xəzər nədir sənə bir ad verim Elşan Xose necədir yaxşıdır Elşan Xose Necədir, yaxşıdır? Hə, sənin mənə təsir eyləmir sözün Yəsən məni lapqaso görür gözün Elşad Xose elçün olarsan özün Dale, dale, necədir, yaxşıdır? Dale, dale, necədir, yaxşıdır? Davay, bebe, necədir, yaxşıdır? Meyxana de, necədir? Yaxşıdır, yaxşıdır